Salam, mənim adım İsrafil Zəli, Evil Decay qrupunun vokalistiyəm. Mən İsmail Həsənov, Evil Decay qrupunun gitaristi və qrupun yaradıcılarından biriyim. Всем привет, меня зовут Кирилл, я барабанщик группы Evil Decay. Adım Nərgiz Zəlidir, Evil Decay qrupunda bas gitarada ifa edirəm. Evil Decay'in fəlsəfəsi haqqında danışmaq istəyərdim. Evil Decay şərin çürünməsi, şərin quruması kimi tərcümə olunur. Biz ifa elədiyimiz musiqiyə progressive death metal deyirlər. Şərq elementləri ilə, oriental elementləri ilə əlaqəsi olan bir musiqidir. Və death metalın belə bir qanunları var ki, existential problemlər haqqında danışmaq istəyir. Amma Evil Decay'in çatdıracağı mesaj, çatdıracağı ideya və fəlsəfəsi budur ki, insanın daxildə hiss elədiyi kognitiv problemlər, yəni ola bilər ki, fikirləri ilə bir şeyi düşünməyi, hissləri ilə başqa bir şeyi, tamamilə dual əksini hiss eləmək haqqında gedir. Dinləyicimə ilk növbədə başqa bir fəlsəfi pozisiya təklif edirəm. Ki, həyatın özü tək yaşamdan ibarət deyil, tək ağdan ibarət deyil. Bunun arxasında fəlsəfi düşüncələr durub. Fəlsəfəsi də nədir? Existensializm, nihilizm, ölümün qaçınılmaz gerçək olmağını anlamaq. Bu pozisiyadan situasiyalara, hansısa bir əşyalara, hansısa bir varlıqlara baxanda onları başqa cür görüb, başqa cür dərk eləmək imkanını verir. Bu musiqini dinləməyən bir insana ümumiyyətlə bu musiqi haqqında nəsə demək çox çətin olar. Ən azından gərək ağır musiqidən, metal musiqidən anlayışı olan, ən azından anlayış olmasa belə bu musiqini dinləməyi bacaran bir şəxsin şəxsə informasiya ötürmək daha asan olar əslində. Bu hissi hərə bir cür yaşaya bilər. Yəni, hərənin hamının bir yaşanmışları var. Yəni, əgər bir insan misal üçün, mən əgər öz musiqimi daha qəm, kədər üzərindən təsvir edirəmsə, amma bir insan həyatında heç vaxt qəm, kədər görməyibsə, o mənə qulaq asıb, bizim musiqini qulaq asıb, misal üçün, mənim fikrimi təsdiqləməz ki, bu adam düz danışır. Меня представляет в техническом плане практически все группы, в которых я плюс-минус играл до этого. И меня вдохновляет конкретно написание материала, постоянное развитие композиции. Эта музыка не дает тебе заскучать, она не однообразная, очень целостная, органичная. И в целом меня очень за душу берут эти композиции. Мне очень нравится. Bizim bütün mahnılarımızın mətnləri bir qəhrəmanın monoqudur. Bizim həyatımızda nəsə bir hadisə olur və o hadisə ilə bağlı biz hansısa bir his duyuruq, emosional fon olur. Biz çalışırıq o fonu, emosiyaları mətnlərə və mahnılara yeridək. Təxmini götürdüm Devoid of Mercy mahnısını. Adının tərcüməsi mərhəmətdən məhrum olmuş deməkdir. Və bu mahnıda həmən o dramatiyalardan danışılır ki, insan istəmədən fərqli situasiyalara düşə bilər, istəmədən qatil ola bilər və onun nəticəsində onun psixologiyası nə cür deformasiya olur. Həyatın mənasını itirə bilər, dəyərsiz ola bilər, çinik ola bilər. Başqa bir mahnı götürərdim, Pray for All Eyes. Mənası yalana ibadətdir. Birinci sətindən götürsək, insan, inanc və din, manipulyasiya mövzuları, yəni insanın formalaşmamış beynin və o beynə hansısa bir konfessiyanın və ya ideologiyanın təsiratı necə ola bilər. Oh.
metala qulaq asanda özümdə güc hiss edirəm və o mənə güclü motivasiya yaradır. Qulaq asmaqdan da savayı onu ifa eləyəndə, mən səhnəyə çıxanda özümü doğrudan da güclü hiss edirəm.